Mirzə müəllim, son zamanlar bildiyiniz qədər ölkəmizdə də insanların səhhətində xeyli problemlər var. Cavan yaşda insanların həyatının dəyişməsi, sağlamlıqla problemlər var insanların, yaşlı insanların yəni sağlamlığında problemlər var. Bu iqlim dəyişmələrinin insan orqanizmə birbaşa nə cür təsiri var? Son illərdə məlumdur ki, artıq planetimizin hər bir vətəndaşı iqlim dəyişmələri haqqında müəyyən söhbətlər eşidirlər, məlumatlar dinləyirlər. Ancaq mən çox təəssüf edirəm ki, bəzən elə dünya mətbuatında da, elə bizim ölkəmizdə də belə deyək ki, sensasyon tərkibli məlumatlar da gedir bununla bağlı. Amma belə həssas bir sahəyə, mənə deyək ki, elmə söhkənmiş, faktorlara söhkənmiş, real müşahidə məlumatına söhkənmiş məlumatlar geniş ictimaiyyətə çatdırmaq lazımdır ki, hansı ki, onun elmi əsasıdır. Bax, bu baxımdan dünyada qlobal iqlim dəyişmələr prosesi gedir. Əgər bu iqlim dəyişmələr prosesi keçən əsrin 70-ci, 80-ci illərində dünya alimlərinə, dinçoslara bəlli idisə, indi planetimizin hər bir sakin bundan maraqlanır. O dövrdə dünya alimləri belə proqnoz verirlər ki, artıq yer atmosferində qlobal iqlim dəyişmələr prosesi başlayır. Bu da belə deyil ki, elə keçən əsrdən başlayır. Yerin tarixində, yer mövcud olan gündən bugünə kimi hətta iqlim dəyişməni 240 milyon ilindən əvvəl də dəyişmələr olur. Yerdə heç bir şey sabit deyil. Və bugün yer planetində, onun atmosferində baş verən iqlim dəyişmələri birbaşa həm təbii amillərlə bağlıdır, həm insanın ətraf mühitə təsiri ilə, yəni antropogen təsirlərlə bağlıdır. Bu məsələyə belə baxmaq lazımdır. Qlobal iqlim dəyişmələrinin təbii amilləri bizdən asılı olmayan səbəblərdir. Yəni, amillərə insan təsiri, müdaxiləsi geniş formada ola bilməz. Sadəcə, qlobal iqlim dəyişmələrinin təbii amilləri biz insanlar, alimlər bunu öyrənə bilər. Ancaq onun xəbərdarlığı proqnozu verə bilərlər. Ondan ətraf mühitə və iqlimdə olan dəyişmələrə, insanlara təsirini tutaq ki, haradasa minimuma endirmək olar elmi əsaslandırılmış formada. Bu nədir? Tutaq ki, günəşdə gedən fiziki proseslərdir, yerin hərəkət sürətidir, öz orbitlərinin fırlanmasıdır, bundan əlavə yerin qütbələrinin mutasiyasıdır, vulkan püskürmələrdir və s. və ilə bunlar təbii amillər qrupuna daxildir. Hansı ki, biz bunu dəyişə bilmərik, ancaq öyrənə bilərik. İkinci antropogen amillərdir, bəli, bu bizdən asılıdır. Yəni, son dövrlərdə yer kürəsində insanların sayının kəskin artması, təbiətdən istifadə, saniyələşmə, qloballaşma və s. və ilə axır bu qaçılmazdır. Yəni, iqlim dəyişmələrinə təsir göstərmək, yəni atmosferə atılan parnik effekti deyilən qazların artması və bu antropogen təsirlərin birbaşa göstəricisidir. Bugün bu ikisi üst-üstə düşür və bunun təsirindən dünyada yer atmosferində orta illik temperaturun artması müxtəlif növ təbii fəlakətlərin baş verməsinə səbəb olur. Və bu dediklərimizin təsdiqi kimi hazırda beynəlxalq miqyasda elə bir tədbir keçirilmir ki, üstəlik dövlət başçılarının səviyyəsində orada iqlim dəyişmələrlə bağlı məsələlər gündəliyə daxil edilməsə. Bizim respublikamızda mən belə deyim ki, bir təbiət özümüzü həkim qarşı sayırıq. Deməli, respublikamızda bu özünüz də biruzə verilmiş. Bu iqlim dəyişmələri biz həmin tədqiqatları aparırıq. Yəni, çox ilim müşahidə məlumatlarına görə biz rəqəmlərin dillə danışırıq. Yəni, tamamilə bu elmə söhkənir, təhlillərə söhkənir. Ümumiyyətlə, Dünya Meteor Təşkilatı dünya ölkələrinə norma deyilən bir dövr seçib. 1961-1990-cı illər, 30 illik bir sikl norma kimi qəbul edir və dünya ölkələrini tövsiyə edir ki, hər bir ölkədə, hər bir regionda iqlim dəyişmələri o normaya görə müəyyənləşdirir, nə qədər dəyişir. Biz də təbii 61-90-cı müşahidə məlumatlarını, bütün 30 illik müşahidə məlumatına əsasən respublikamızda son illərin müşahidə məlumatlarının müqayisəli statistik təhlil nəticələrini deyə bilərik ki, bizim respublikamızda da temperaturun artması müşahidə olunur. Yəni, hazırda o respublikamızda temperaturun dəyişməsi, digər metodik parametrlərin dəyişməsi, belə deyim ki, həmin regionlar üzrə Böyük Qafqaz, Kiçik Qafqaz, Kür Araz, Naxçıvan Təbii Vilayəti,
bu ərazilər üçün ağırlıqda, eyni zamanda müxtəlif yüksəklik intervalları üçün. Yəni tam mənzərə yaransın ki, bizim respublikamızda olacaqdır. Mən qeyd edim ki, təhlillər faktik rəqəmlərə əsasən aparılmış tədqiqatlar göstərir ki, bizim respublikamızda orta illik temperatur hazırda 0.9 dərəcə yüksəlib, amma bu hər regionda belə deyil. Buna bir başa nə təsir göstərir bu temperaturun artması? Biz həmişə fəxr etmişik ki, dünyada müşahidə olunan 11 iqlim tipindən 8-i, 9-u, bu və ya digər formada bizim respublikanın arasında müşahidə olunur. Eyni zamanda nəzərə alsaq ki, bizim ölkəmiz dünyanın ən az su təminatlı ölkələri sırasındadır. Deməli, biz məsələ çox həssas yanaşmalıyız. Yəni, bir tərəfdən iqlim tiplərinə uyğunlaşma, onları öyrənmə, istər kənd təsərrüfatında, istər tikintidə, istər insan sahibinin təhsilində və s. Eyni zamanda respublikamızda strateji əhəmiyyətli deməli, təsərrüfat sahələyən bitkilərin həyata keçirilməsi, buna uyğunlaşma, su ehtiyatlarının düzgün qiymətləndirilməsi, sudan istifadə, bu bizim üçün həyati vacib məsələdir. Yəni bu sahədə həm müşahidələri, bir də bütün müşahidələrin kəmiyyət və keyfiyyət göstəricilərini yaxşılaşdırmaq, həm bu sahədə geniş tədqiqatlar aparmaq və ondan sonra biz adaptasiya və uyğunlaşma tədbirlərinin işlənilməsi, yəni biz tədqiqatçılar belə deyək ki, qərar qəbul edənlərə düzgün nəticələrin, düzgün təhlillərin verilməsi, yəni bizim məsuliyyətimizi bu sahədə tədqiqatçı alimlərin məsuliyyətini daha da artırır. Bu günləri bir xəstənin əməliyyat olması barədə söhbət, yəni ki, əməliyyat olmalıdır bu günlə xəstə. Bu gündə maqnit qasırğası var. Bunun birbaşa insanın səhhətinə necə təsiri var? Heçə maqnit qasırğası yox, yəni maqnit qasırğası bizim, belə deyim ki, biz o barədə deyə bilərik, amma sırıq bizim tədqiqat sahəmizin kənardır. Amma bununla bağlı sözsüz ki, Ümumiyyə Səhiyyə Təşkilatı o dünya ölkələrinin müraciətində deyib ki, yerlərdə məsləhət görür ki, tövsiyə edir ki, istər müasir gün dəyişmələrində, istər metro əsasının üçün onlar yerli deməli metro təşkilatından bir işləməlidir. Niyə? Bunun niyəsi var. Çünki mən sadəcə bir misal deyim. Bizdə xəzri və kilovar kürəkləri deməli çox eşidirik. Kilovar küləyi bu cənub küləyidir. Cənubdan gələn isti hava kürələridir. Bir də xəzri şimal kürələridir. Adətən bizim apardığımız tədqiqatlara görə, xüsusən Bakı şəhər təcili yardımına aldığımız məlumatlar əsasında, poliklinikalara olan müraciətlər əsasında, ümumiyyətlə digər səhiyyə orqanlarından aldığımız rəqəmlərin müqayisəyən təhlilinə göstərir. Biz hava şəraitindən həmin günlərin xəstələrin müraciətini müqayisə edirik və orada belə bir statistik göstərici əldə edirik ki, həqiqətən metro xəstələrindən, xüsusən ürək damar xəstələri olanlar, kəzgi olan adamlar cənub küləyində, yəni kilovar küləyində özlərini daha pis edirlər. Niyə? Çünki cənub küləyində atmosfer təzyiqi bizim ərazimdə, xüsusən Bakı abşorunda aşağı düşür və atmosferdə olan oksigenin sıxlığı azalır. Deməli, burada təzyiq olan adamlar mütləq təzyiq qalxmalıdır və metro xəstələrindən insana söhbət gedir. Adamlar var, bunu hiss eləmir. Və eyni zamanda oksigenin sıxlığı aşağı düşdüyündən ürəyin oksigenlə, beynin oksigenlə qidalanması zəifləyir. Və bu dövrdə müqayisə göstərir ki, cənub küləyində təcili yardıma, poliklinikalara, digər tibb sahələrinə müraciət edənlərin sayı kəskin artır. Və təbii ki, uzaq olsun, həmin dövrdə insult, infarkt olan sayı da artır. Cənub demək ki, daha çox. Əksinə, xəzri küləyində baxmayaraq soyuqdur, bu şimal-qərb küləkləri. Xəzri küləyində isə əks proses baş verir. Deyirlər, qarğalar olan yerdə ekologiya çox zibilli olur, ekologiya çirkli olur, yəni zibilliklərdə olur qarğalar. Onu nə ilə əlaqələndirmək olar? Mən onun bioloji tərəfinə müdafiə edə bilmərəm təbii. Amma yenə bir misal var ki, sözdür ki, bütün canlılar, yəni iqlimin məhsuludur o baxımdan. Adi quşlar görürsün, özləri, öz orqanizmdən ilin soyuq dövründə isti yerlərə köçürlər. İsti dövründə qışda əksinə bunlar, onların deməli bir yerdən başqa yerə hərəkəti baş verir. Yəni bu belə cavab verə bilərəm ki, onların da özlərinin belə deyim ki, hiss etmə qabiliyyətləri var. Ona uyğun hərəkət edirlər.